Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. ARB xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Sərminə Ələkbərlidir. Axşamınız xeyir olsun. Anonslar var. Devalvasiya ilə bağlı gəzən söz söhbətlərə aydınlıq gətirildi. Manatın məzənnəsinin dəyişəcəyi haqqında. Baş bankir neftin qiymətindən və inflyasiya göstəricilərindən danışdı. Azərbaycanda 11 yaşlı qız uşaq dünyaya gətirdi. Dəhşətli faktın təfərrüatları xəstəxanadan birbaşa bağlantıda. 13 ailənin yaşadığı bina külə döndü. Uşağı beşikdən götürdük, hamımız qaçdıq. Çıxmaqla da part apart. Bütün sənət, sünət, nə var hamısı yandı. Fal adı ilə 300 vətəndaşın 100 min manatını mənimsədi. Məndən polisə şikayət edicilikləri isə daha çox pulunun çıxacağını deyərək onları hədə qorxu gəlirdim. Arseniksin əməllərindən ziyan çəkənlər diqqətiniz bizdə olsun. Bir müddət idi əli qolu bağlanan dələduzlar yenə işə düşüb. Özünü fikirləşmirsən, fikirləşmirsən. Bu yazıq sürücünü fikirləşdi. Kamera vasitəsilə ifşa eləmək lazımdır. Özünə ev alanlar, təhsil haqqı ödətdirənlər var. Əxlaqi cəzalar verməlidirlər. Polisin bu şəxslərlə mübarizəsi niyə nəticə vermir? Diqqətiniz bizdə olsun, təfərrüatı ilə olacaq. Prezident İlham Əliyev Azərbaycan Sənaye Korporasiyası Açıq Səhmdar Cəmiyyətinin bəzi müəssisələrinin və balansında olan obyektlərin özəlləşdirilməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən cəmiyyətin müvafiq müəssisələri və balansında olan obyektlər özəlləşdirilməyə açıq elan edilir. Özəlləşdirmə prosesində yerli sərmayədarlarla yanaşı xarici investorların da iştirakına icazə verilir. Cəmiyyətə tapşırılıb ki, müəssisə və obyektlər özəlləşdirilir. Onların idarə olunmasını və əmlakının qorunub saxlanılmasını təmin etsin. Türkiyənin ölkəmizdəki səfiri Cahit Bağçı Füzuli Hava Limanının açılışının regiondakı əhəmiyyətindən ARB xəbərə danışıb. Səfir Hava Limanının açılışında Azərbaycan və Türkiyə dövlət başçılarının birgə iştirakının onlar arasındakı sarsılmaz dostluğun daha bir sübutu olduğunu vurğulayıb. Türkiyə'yi ilk ziyaret eden sefirlerden birisiyim. Bu benim içimden, benim açımdan çok değerli, çok kıymetli, unutulmaz bir andı. Aynı şekilde Füzuli Havalimanı'nın açılışında da bulunmuş olmak benim için ayrı bir gurur vesilesi. Ama başka bir güzellik, Füzuli'den Bakü'ye dönen, belki uçakla dönen ilk büyükelçi de benim. Bu bakımdan da bu fırsatı verdiği için Cenab-ı Prezident'e çok teşekkür ediyorum. Çünkü onun uçağıyla döndüm. Son günlər ölkədə manatın dəyər itirəcəyi dolların növbəti dəfə bahalaşacağı xəbərləri dolaşır. Müəyyən məhsulların qiymətində nəzərə çarpan artım da təbii ki, bu məsələdə ciddi rol oynayır. Hətta devalvasiya qaçılmazdır proqnozunu verənlər var. Gəzən söz-söhbətlər fonunda Mərkəzi Bankın İdarə Heyətinin sədri Elman Rüstəmov sualları cavablandırıb. Manatın məzənnəsinə heç bir təzyiq yoxdur. Əksinə, milli valyutanın dayanıqlığı artıb və Mərkəzi Bank manatın devalvasiyası ilə bağlı heç bir qərar verməyəcək. Faiz dəhlizinin parametrlərinə dair onlayn mətbuat konferansında çıxış edən qurumun sədri Elmar Rüstəmov bundan da son vaxtlar əhali arasında devalvasiyanın olacağı ilə bağlı narahatlıqlara son qoyub. Manatın məzənnəsinin dəyişəcəyi haqqında şayələrin də vaxtı 5 ildən çoxdur, 6 ildir bəlkə də davam edir və bir qayda olaraq bu ilin sonu və yaxud da əvvəlinə deməli, keçən il pandemi ilə əlaqədar olaraq belə hallar yaşadıq. Amma biz bunu çox qısa bir müddətdə neytrallaşdırırıq. Yəni, şayiə fundamental faktor deyil. Bugünlərisi makroiqtisadi sabitliyi və manatın məzənnəsinə təsir edə biləcək heç bir fundamental amil yoxdur. Nə xarici, nə daxili amil yoxdur. Əksinə artıq mən o bazarda olan valyuta bazarında situasiya göstərir ki, manatın məzənnəsi çox əhəmiyyətli möhkəmlənmə təzyiqləri üzərindədir. Daha bir iddia isə milli valyutanın məzənnəsinin real olmaması ilə bağlıdır. Bank sədri bu fikirlərin həqiqətə uyğun olmadığını, Mərkəzi Bankın manatın məzənnəsinə müdaxilə etmədiyini vurğulayıb. İlin əvvəlindən Mərkəzi Bankın ehtiyatları mən dedim ki, 10%-dən 10,4% artıbdır və 7 milyard ötübdür. Yəni, belə bir göstərici vasitəsilə ancaq onu deyə bilərik ki, Mərkəzi Bank
bu proseslere müdahalə etmir. Yəni bu daha çox fiskal bir alətdir, yəni net fondundan satışlar. Bu isə dediyim kimi büdcənin balanslaşmasına, büdcənin icrasına yönelmiş bir instrumentdir. Mərkəzi Bank isə dediyimiz kimi çox kiçik yollarda biz vəsaitləri alırıq banklardan, onlar ancaq likvidi problem olur. Diqqət çəkən daha bir məqamsa neft qiymətinin dəyişiləcəyi ilə bağlıdır. Elmar Rüstəmovun sözlərinə görə gələn ilin dövlət büdcəsində Azərbaycan neftinin qiyməti 50 dollardan nəzərdə tutulub. Qeyd edək ki, 2021-ci ilin dövlət büdcəsində bu rəqəm 45 dollar olub. İnflyasiya göstəricilərinə gəlincə, bu il orta illik inflyasiya 6,2-6,5%, növbəti isə 5,6% səviyyəsində proqnozlaşdırılır. Nəzərə çatdıraq ki, Mərkəzi Bankın faiz dəhlizinin parametrlərinə dair qərarında uçot dərəcəsi 0,5% artırılaraq 6,5%-dən 7%-ə qaldırılıb, faiz dəhlizinin aşağı həddi isə 6% saxlanılıb, yuxarı həddi 7%-dən 8%-ə çatdırılıb. Elmar Rüstəmov artan inflyasiyanı nəzərə alaraq növbəti faiz qərarında uçot dərəcəsinin qaldırılmasının istisna edilmədiyini əlavə edib. Azərbaycanda 11 yaşlı qız uşaq dünyaya gətirdi. Dəhşətli faktın təfərrüatları xəstəxanadan birbaşa bağlantıda. Neftçalanın sabiq icra başçısı İsmail Vəliyevin cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Sabuncu rayon məhkəməsində oxunan hökmə əsasən sabiq başçı 10 il müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat nəticəsində saxlanılan İsmail Vəliyevə cinayət məcəlləsinin vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, külli miqdarda təkrar rüşvət alma, mənimsəmə maddələri ilə ittiham irəli sürülüb. Məclis üzvləri bugün də toplaşmışdı. Deputatlar aqrar, tibb, təhsil sahələri ilə bağlı müzakirələr aparıb təkliflər irəli sürüblər. Gündəliyə daxil olan 12 məsələ də səsə qoyularaq qəbul edilib. Aqrar sahədə problemlər var. Kəndli meyvə tərəvəzini sata bilmir. Yerli istehsalla bağlı danışan Tahir Kərimli bütün rayonlarda tədarük kontorlarının tikilməsini təklif etdi. Bugün kəndinin əlində hədsiz dərəcədə alma, kartof, nə bilim, digər meyvə, tərəvəz qalıb sata bilmir. Bəzənsə əkmir, çünki onu alan yoxdur. Və bu da deməli, bizdə antinsar qanunda yoxdur. Əgər inzibati ərazi bölgüsündə, rayon şəhər bölgüsü bugün qalıbsa, nə üçün biz tədarük kontorunu Respublika üzrə sədərəkdə yaratmışıq, nə üçün bütün rayonlarda o tədarük kontorlarını bərpa eləməyək, kəndliyə imkan verməliyik, əksin, bezərsin və sata bilsin, o kontorlar onu ala bilsin. Milli Məclisin bugünkü iclasında da icbari tibbi suğorta gündəmdə olan mövzulardan idi. Əhali arasında icbari tibbi suğortaya inamsızlıq yaranır, deyən deputat Qənirə Paşayeva suğorta zərfinə daxil olan əməliyyatların illik limitinə narazılığını bildirdi. Xəstəyə deyirlər ki, bizim illik limitimiz dolub. Bu adamın diz qapağı əməliyyat olunmalıdır. Bu, oturub gözləyə bilməz ki, illik limit dolub, indi gözləsin neçə ay, ondan sonra limit açılanda bu əməliyyat olunmalıdır. Bu limit məsələsi ilə bağlı qarşıda büdcə müzakirələri gəlir. Yəni, xəstəyə demək ki, insan canı çox ağrıyır, çox böyük ağrılar çəkir. Xəstəyə demək ki, bizim illik limitimiz dolub, bu deməkdir ki, ged özün pul tap, özünə əməliyyat elətdir. Parlamentin Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov isə deputat Qənirə Paşayevanın fikrinə belə cavab verdi. Bu, vəsait qıtlığından Qənirə xanım bağlıdır. İcbari tibbi sığortanın fondunun maliyyə imkanları genişləndikcə bu məsələlər öz əksini tapacaq. Bu ilki büdcədə görürsünüz ki, yenə icbari tibbi sığorta üçün nəzərdə tutulan vəsaitlər yenə də artırılıbdır. Əmək qanunu dəyişiklikləri müzakirəsi zamanı deputatlar 18 oktyabrın qeyri-iş günü olmasını təklif etdilər. 28 mayı iş günü, qeyri-iş günü hesab edirik. Müstəqillik günü bir dəyərdir. Müstəqilliyin bərpası məyər dəyər deyil. Və bayram kimi qeyd ediliriksə, bunun qeyri-iş günü kimi elan olunması, əmək məcəlləsində bunun təsbit olunması mənim fikrimcə zəruridir, vacibdir.
Ola bilsin ki, başka bayram günleri var, belki onları iş günü kimi, iş qeyri-iş günü kimi onlar gedirlər, onlardan dəyişiklik eləmək olar. Amma bu gün müstəqillik günü qədər 18 oktyabrda bizim üçün vacibdir. Biri tariximizdir, biri isə bu günümüzdür. Bu günümüz onun üzərində qurulubdur. Və mən hesab edirəm ki, məsələyə elə-belə baxmaq olmaz. Məktəbə qədər təhsil müəssisələrinin Bakı Şəhər İcra Hakimiyyətindən alınıb Təhsil Nazirliyinə verilməsi də təkliflər sırasında idi. Əmək, gömrük, banklar, əhalinin sağlamlığının qorunması, icra haqqında qanun layihələrinə edilən dəyişikliklər isə üçüncü oxunuşda səsə qoyularaq qəbul edildi. Aynur Əliyeva, Emil Rızayev, ARB Xəbər. 11 yaşlı uşaq, amma bundan sonra onu 11 yaşlı ana kimi təqdim etmək məcburiyyətində qalacağıq. Bəli, çoxlarımızın təəssüflə eşitdiyi xəbərin indi təfərrüatlarını öyrənəcəyik. İmişli rayon sakini olan uşaqla bağlı ən son məlumatları elə onun körpəsinin doğulduğu xəstəxanada olan əməkdaşımız Səbinə çatdıracaq. Səbinə, axşamınız xeyir olsun. Nələri öyrənmişsiniz, hansı təfərrüatlar var? Buyurun, sizə eşidirik. Salam Səlminə, axşamınız xeyir olsun. Hazırda biz Mirqasımov adına Respublika Klinika Xəstəxanasının önündəyik. 11 yaşlı, az yaşlı elə uşaq, özü uşağı məhz bu xəstəxanada dünyaya gətirib. Əvvəlcə onu deyim ki, İmişli rayon xəstəxanasına aparıblar, nənəsi aparıb, daha doğrusu az yaşlı birinci, amma elə orada rayon prokurorluğu artıq məlumatlı olub, xəbərdən agah olub və belə deyək, istintak başlayıb, araşdırma aparılıb və uşaq bugün səhər saatlarında Respublikanski xəstəxanasına gətirilib və elə uşaq da burada qeysəriyyə əməliyyatı ilə dünyaya gəlib. Mən qeyd eləmək istəyirəm ki, əvvəlcə onu deyim ki, uşağın və anasının, daha doğrusu elə uşağın vəziyyəti ağırdır. Hazırda az yaşlı reanimasiyadadır. Övladı isə o da belə deyək də, müayinələrdən keçir. Və qeyd eləmək istəyirəm ki, Səlminə, ümumiyyətlə, əvvəlcə uşaq öz valideynləri ilə, daha doğrusu anası və atalığı ilə yaşayırmış. Elə ona cinsi təcavüzü də atası eləyib, 43 yaşlı atası, atalığı daha doğrusu ona təcavüz eləyib və belə deyək, artıq o həmin 43 yaşlı atalığı da prokurorluq tərəfindən aşkar olunub və o da istintaqa cəlb olunub, araşdırma aparılır. Biz, mən onu qeyd edeyim ki, xəstəxanaya daxil olmağa çalışdıq. Yəni, xəstəni və belə deyək, uşağı görmək istədik, amma əfsuslar olsun ki, xəstəxanaya buraxılmadıq. Amma bəzi məlumatlar əldə elədik ki, bugün səhər saatlarında uşağın hətta anası da xəstəxanaya gəlibmiş, digər qohumları, yaxınları da baş çəkib, amma hazırda heç kim yoxdur xəstəxanada onun yaxınlarından və bəli, texniki problemimiz oldu, amma ümid edirəm ki, elə biz Səbinədən məlumatları ala bildik və xatırladım ki, 11 yaşlı uşağın uşaq dünyaya gətirməsi ilə bağlı təfərrüatları öyrəndik və çox təəssüf ki, belə bir faktın şahid olduq, faktı yaşadıq. Deməli, yəni hüquq mühafizə orqanları bu uşaq xəstəxanaya getməsəydi, elə fakt qalacı idi və bir uşağın həyatı beləcə məhv olacaqdı. Davam edirik. Bir müddət idi əli qolu bağlanan dələduzlar yenə işə düşüb. Özünü fikirləşmirsən. Bu yazıq sürücünü fikirləş də. Kamera vasitəsilə ifşa eləmək lazımdır. Özünə ev alanlar, təhsil haqqı ödətdirənlər var. Əxlaqi cəzalar verməlidirlər. Polisin bu şəxslərlə mübarizəsi niyə nəticə vermir? Azərbaycanda xüsusi karantin rejiminin müddəti uzadılıb. Bununla bağlı Nazirlər Kabineti qərar verib. Qərara əsasən xüsusi karantin rejiminin müddəti 2022-ci ilin yanvarın 1-nə dək uzadılır. Və
Və günün koronavirus statistikasını təqdim edəcəyi son sutkada infeksiya 2132 yeni yoluxma faktı qeydə alınıb, 1757 nəfər sağalıb, 26 nəfər dünyasını dəyişib, 29110 aktiv xəstə sayımız var və peyvənd olunanların sayına gəlincə son sutkada koronavirus əleyhinə 49044 vaksin vurulub və ümumi peyvəndlərin sayı 9500000-i ötüb. Və hazırda dünyada həmçinin region ölkələrində COVID-19 virusuna yoluxma hallarının kəskin artması müşahidə olunur. Mütəxəssislər deyir ki, bugün insanlar arasında yayılan virusun yeni mutasiya olunan növü Delta ştamıdır. Bunlar üçüncü, hətta dördüncü doza peyvəndin vurulması zərurətini yaradır. Ölkəmizdə günü-gündən yoluxma sayının artdığı bir vəziyyətdə vətəndaşların daha intensiv peyvəndlənməsi ilə yanaşı, üçüncü doza vaksinasiyanın sürətlənməsi də zəruridir. Mütəxəssislər deyirlər ki, peyvəndlənmə müvəqqəti xarakteri daşıdığından booster dozanın vurulması mütləqdir. Bu etapların, peyvəndlərin fərqi bir-birindən ondan ibarətdir ki, yəni bədənin immunitetinin qalxmasından söhbət gedir. Üçüncü etap müayinələr digər ölkələrdə, yəni biz bunun nümunələr əsasında, yəni praktika əsasında deyirik ki, üçüncü peyvəndin immun sisteminin saxlanması 7-8 ay, hətta 9 aya qədər gəlib çıxa bilir. Buna görə məsləhət görülür ki, bu üçüncü peyvənddən istifadə eləsinlər. Və üçüncü peyvəndi burandan sonra bilirsiniz ki, artıq onlara növbə götürməyə ehtiyac yoxdur. Dördüncü növbəsi çatanda özləri avtomatik qəbul edirlər, sistemdən vaxtı gedib durmaq olur. Həkim Gülnarə Əhmədova da deyir ki, hətta hər hansı bir xəstəliyi olan şəxsin də peyvənd vurdurması vacibdir. O ki, qaldı Delta ştamına, infeksionist bu variantın daha çox şagird və tələbələr arasında yayıldığını bildirir. Qızdırması nə qədərdir və qızdırma əgər düşmürsə, davamlı, yəni iki günü aşır, üçüncü günü, yüksək qızdırmadısa, yerli tibb müəssisəsinə müraciət edib, yaxma götürülməlidir. Boğazını fikir verməlidir ki, boğaz ağrısından müşahidə edir. Yəni, yüngülvari ot tərkibli çaylarla, dəmləmələrlə qarqara eləyə bilər. Hepatit B xəstəsiyəm, C-yəm, mənə peyvənd olar olmaz, mütləq olar və vacibdir. Çünki artıq bu pasiyentin zəifləmiş bir orqanı var. Söhbət xüsusilə COVID-19 xəstəliyi əleyhinə hər iki doza vaksin olunmuş tibb işçiləri, yaşı 60-dan çox olanlar və immun sistemi zəif şəxslərdən gedir. Mütəxəssislər ilk növbədə həmin şəxslərin booster doz almasını vacib hesab edirlər. Bunun üçün vətəndaşlar randevu.itsgov.az saytına daxil olmaqla müvafiq xidmətdən istifadə edərək vaksinasiya üçün onlayn növbə götürməlidirlər. Qeyd edək ki, peyvənd sertifikatı müddətsizdir və üçüncü doza peyvənd onun müddətinə təsir etmir. Aidə Zərgərli, İlham Hikmətoğlu, ARB Xəbər. Vətəndaşların bank kartlarından pul oğurlayan şəxs saxlanılıb. Paytaxt sakini yetkinlik yaşına çatmadığına görə adı açıqlanmayan şəxs Instagram sosial şəbəkəsində baxıcı, falçı, arzu adlı saxta səhifə yaradıb və o, güya internet üzərindən falçılıq xidmətləri təşkil etməklə vətəndaşlara ödənişin onlayn qaydada olduğunu bildirib. Bundan əlavə yeniyetmə Telegramda özünə məxsus kanal yaradıb. Həmin şəxs fəaliyyət göstərdi, 5 ay ərzində 300-ə yaxın vətəndaşa məxsus kart məlumatlarını ələ keçirərək hesablardan 100 min manata yaxın pulu mənimsəyib. Instagram sosial şəbəkəsində Azərbaycanlı, Rus və yaxud Türk vətəndaşları aldadaraq onların bank kart məlumatlarını ələ keçirirəm və o məlumatlarla xüsusi saytlara ödəniş edirəm. O saytlardan da Bitcoin vasitəsilə pulu nağda çevirirəm. Həmçinin Instagram sosial şəbəkəsində vətəndaşları fala baxmaq adı ilə xüsusi saytlara yönləndirib bank kartı məlumatlarını ələ keçirirdim. Məndən polisə şikayət edicilikləri isə daha çox pulunun çıxacağını deyərək onları hədə qorxu gəlirdim. Fikir vermişsinizsə, son günlər dələduzluq yolu ilə insanlardan pul alanların sayı çoxalıb. Kimi vətəndaşlara yalandan işə düzəltdiyini deyib pul alır, kimi ucuz avtomobil elanı yerləşdirib, beh alıb, aldadır, kimi də özünü maşının altına atıb pul əldə eləyir. Belə şəxslərlə bağlı tədbirlər görülür və görülməkdə də davam edir. Lakin özünü avtomobilin altına ataraq pul alanlar insana təkcə maddi yox, həm də mənəvi psixoloji sarsıntı yaşadır. Son günlər sosial şəbəkədə bir neçə şəxsin bu yolla sürücülərdən pul alması görüntüləri yayılıb və geniş müzakirələrə səbəb olub.
özünü avtomobilə çırpır, sürücüyə onu vurduğunu deyib pul istəyir. Bax sənə göstərim 3 manat pulum var. Onu necə edeyim? 3 manatla düzəlir ayağı. Olsun, onu taksiyə elə bir 3-4 manat verib bir başa getmək var. Bu şəxs isə özünü avtomobilə vurmaq istəyərkən maşında video qeydiyyat olduğunu görüb fikrindən daşınır. Ala! Daldan çəkir. Özünü fikirləşmirsən, fikirləşmirsən. Bu yazıq sürücünün fikirləş də. Elə bir cərimə yazmalıdırlar ki, yəni o bir də o hərəkət eləməsin. Çünki sürücülər də yazıqdırlar. Hamı çıxıb 5 manat, 3 manat, biri işdalıca gedir, biri harası tələsir. Kamera vasitəsilə ifşa eləmək lazımdır. Qoy bilsinlər ki, belə yolla cəmaatın evini yıxmaq olmaz. O Rəfail ilə Coşqun deyir ki, bu dəfə özümü baxalım maşının altına atacağım. Belə insanlar çox rast gəlmə olur. Görürsən, yanından keçsən, deyir, başını tutub andaman eləyir ki, sən məni vurmaq istəyirdin və yaxud mənə sürtdün keçdin. Bəli, son günlər paytaxt ərazisində bu cür insanlar çoxalıb. Özünü avtomobilə vuraraq xəsarət aldığını iddia edir. Sürücü, mən səni vurmamışam deyəndə, səndən polisə şikayət edəcəm deyib istəyinə çatır. Hətta bu yolla özünə ev aldıranlar, ev təmir elətdirənlər, nə bilim, övladının təhsil haqqını ödətdirənlər olur ki, bu artıq ən böyük, ən belə mənəviyyatsız bir cinayət əməli deyərdim buna. Ekspert deyir ki, bəzi sürücülərin öz hüququnu bilməməsi və piyadalarla bağlı qanunun sərt olmaması yollarda bu cür halların sayını artırıb. Polis əməkdaşları da belə məsələlərdə diqqətli olmalıdırlar. Və o cür vətəndaşları elə formada cəzalandırmalıdırlar. Onlara elə mənəvi, elə əxlaqi cəzalar verməlidirlər ki, o adam bir də o yola qayıtmasın. Ən əsası isə bu adamların toruna düşməmək üçün belə şeylər olanda polisə müraciət eləmək lazımdır. Çünki bilirsiniz, onlar yaxınlaşır avtomobilin harca güzgüsünə, arxadan bir hissəsinə dəyir, telefonu tulluyur yerə, telefon dağılır yerdə. Başlayır, mənim 200 manatlıq, 300 manatlıq telefonumu sındırmışsan, birinci bunu ödə. Əminim, qolum dəydi, bunu da ödə. Ayağım əzildi, bunu da ödə. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin baş inspektoru Araz Əskərli deyir ki, hər bir sürücü bu cür məsələlərdən sığortalanmaq üçün mütləq şəkildə qanuni addımlar atmalıdır. Çünki hər özünü maşına çırpan şəxs sürücünü məsuliyyətə cəlb etdirə bilməz. Yəni, heç kim yolda kimisə maşında əlini vurmaqla mən ağır xəsarət almışam deyib də kimisə cinayət və digər məsuliyyətlərə cəlb edə bilməz. Yəni, hər bir vətəndaşımızın belə hallarla rastlaşmaması üçün, belə şər böhtana düçar olmaması üçün lazım olmalıdır ki, dövlətin aidiyyəti strukturuna, qanunlara müraciət olunsun. Araz Əskərli onu da bildirdi ki, zərər çəkmiş şəxs şikayətçi olmasa belə, bunun üçün sürücü hadisə ilə bağlı məlumatı polisə aidiyyəti üzrə ərizə yazmaqla bildirməlidir. Bu, sürücünü gələcəkdə heç bir mənə və hüquqi dəyərlərə hörmət etməyən şantajçıların şər və böhtanından qorunmuş olur. Vüsal Alayev, Cavad Qədirov, ARB Xəbər. 13 ailənin yaşadığı bina külə döndü. Uşağı beşikdən götürdük, hamımız qaçdıq. Çıxmaqla da part-apart. Bütün sənət, sünət, nə var, hamısı yandı. İki gündür yanğınlarla bağlı xəbərlər gəlir və təfərrüatları bir qədər sonra təqdim edəcəyik. Ermənistanın mülki əhali və obyektləri hədəf alması nəticəsində ən çox ziyan dəyən 11 şəhər və rayondan biri də Ağdamdır. Artıq burada da evlərin bərpasına başlanılıb. 44 günlük vətən müharibəsi zamanı Ağdamda 32 yaşayış evi və 6 qeyri-yaşayış obyekti tamamilə dağılıb. 1750-dən çox tikiliyə zərər dəyib. Ermənilərin yaşayış məntəqələrini atəşə tutmağı nəticəsində dağılan evlərdən biri də rayonun Üçoğlan kənd sakini Niyaməddin Allahverdiyevə məxsusdur. Keçən il 44 günlük müharibədə ayın 4-ü günü səhər-səhər 10-da mərmi düşmüşdü. Özüm də gəldim, baxdım, ziyanlıq çox idi. Evin qabağını dağıtmışdı, evin damını dağıtmışdı. Prezidentin əmri ilə, fərmanı ilə gəldilər, şirkət gəldi. Şirkət işçiləri çox sağ olsunlar, yaxşı köməkli elədilər, düzəltdik. Ağdamın Mərzili kəndindən məcburi köçkün düşən Alıbəyli bir qəsəbəsində məskunlaşan Sarı Allahverdiyevin də evinə mərmi düşüb. Xoşbəxtlikdən həmin vaxt ailə üzvləri evdə olmayıb, amma ev tamamilə yararsız hala düşüb. Sarı Allahverdiyevə məxsus dağılan 4 otaqlı ev bərpa olunaraq təhvil verilib. Keçən il vətən müharibəsi başlayan vaxtı Ağdam rayonu ərazisinə
intensiv raket ateşi açıldı Ermənistan silahlı qüvvələri tərəfindən. O cümlədən o raketin biri də bizim evə düşmüşdü. Prezidentə təşəkkürümü bildirirəm ki, mənim evim tam təmir olunubdu. Bugünə qədər ümumilikdə 1450-dən çox tikili təmir bərpa olunub. 27 yaşayış evi və 6 qeyri-yaşayış obyekti tamamilə yenidən tikilərək sakinlərə təhvil verilib. Hazırda 5 yaşayış evinin tikintisi bitmək üzrədir. Bununla yanaşı 300 tikilinin təmir bərpası işləri görülür. Qeyd edək ki, müharibə zamanı 11 şəhər və rayonda 13 mindən çox tikiliyə ziyan dəyib. Hazırda onlardan 11750-dən çox yaşayış və qeyri-yaşayış obyekti üzrə tikinti və təmir bərpa işləri yekunlaşdırılıb. Digər tikililər üzrə görülən işlərin də qısa zamanda tamamlanaraq sakinlərə təhvil verilməsi istiqamətində işlər aparılır. Bərdədə yaşayış evində güclü yanğın hadisəsi baş verib. Xəsarət alan olmasa da insanların mülkünə ciddi ziyan dəyib. Hadisə vaxtı əməkdaşlarımız da ərazidə olublar. Yanğın gecə saat 1 radələrində rayonun Heydər Əliyev prospektində yerləşən 13 ailənin yaşadığı tikilidə baş verib. Hadisə ilə bağlı Fövqəladə Hallar Nazirliyinin yanğın söndürmə briqadasına məlumat verilib. Dərhal əraziyə 5 texnika və xeyli sayda canlı qüvvə cəlb edilib. İlk olaraq bina sakinləri ərazidən təxliyə edilib, daha sonra yanğına müdaxilə edilib. Dərhal hadisə yerinə çatdıqdan sonra deməli, 13 fərdi yaşayış evinin ümumi sahəsi 640 kvadrat metr, ara kəsmələr, yanar konstruksiyalardan ibarət olan yaşayış evi tamamilə alov içində idi. Təqribən 2 saatdan sonra yanğın tamamilə söndürülüb və qonşu binalara keçməsinin qarşısı alınıb. Amma buna baxmayaraq, 13 ailənin yaşadığı mənzillər və içərisindəki əşyalar tamamilə yanıb. 8 istərdik su tökəsi öndürək, o bir evlərdə yaşanmayan ev var, 3 ailənin evi. Onda gördüm ki, qapıdan yaloy vurdu. Vurmaqla patologları götürdü. Patologu götürməklə içəri girdim ki, səki bir, heç olmasa bir uşağı heç oyada bilmədim. Elə durun bala, qaçdıq uşağı beşikdən götürdük, hamımız qaçdıq. Çıxmaqla da part apart, heç nə qalmadı. Əynimdəki paltar da qonşulundu. Bütün sənət, sünət, nə var hamısı yandı. Bizim evlərə keçmədi, amma bu tərəf hamısı jildo muydu? Bəlkə də bir 10-15 ailə yaşayır orada. Onların hamısının evləri yandı. Məlumata görə hadisə ilk olaraq sahibi olmayan evdə qeydə alınıb. Amma hansı səbəbdən baş verdiyi hələ bilinmir. Fakt araşdırılır. Onu da deyək ki, hazırda evləri yanan sakinlər müvəqqəti olaraq qohumlarının və yaxınlarının evinə yerləşiblər. Dəyən zərərlə bağlı rayon icra hakimiyyəti tərəfindən komissiya yaradılsa da hələlik hər hansı addım atılmayıb. Gündüz Vaqifoğlu, Habil Aslanoğlu, Ziya İsmailov, ARB xəbər. Bugün Dəniz Kənarı Milli Parkın ərazisində Zəfər yarmarkası start götürüb. Yarmarkada satış stendləri ilə yanaşı 44 günlük vətən müharibəsində istifadə edilən zirehli texnikalar və silah-sursat nümayiş olunur. Yarmarkada müxtəlif mövzulu sərgilər nümayiş olunurdu. Ən çox diqqət çəkən hissə isə məhz ağır döyüş texnikalarının sərgisi idi. Marauder adlı bu döyüş texnikasının içində 8 nəfər şəxsi heyət olub. Cənubi Afrikada istehsal olunan bu qurğudan piyadaların döyüş maşını kimi istifadə olunub. Bu hərbi texnikadan məhz Laçın uğrunda gedən döyüşlərdə istifadə olunub. Mən böyüyən dəşkədə olacam, bu tankdan sürəcəm. Bizim üçün maraqlı gələn bütün silahlar oldu, bütün hərbi maşınlar oldu. Bir növ döyüşü xatırladıq. Üzərində gördüyümüz top 30 mm topdur. Əlavə olaraq bundan 7-60 mm peketin quraşdırılmışdır. Neçə nəfər olur bunun içində? Heyəti 10 nəfərdir. 6 nəfər burada əyləşir, 4 nəfər sürücü, mexanik maşın komandiri, şlayıcı. Yarmarkada müxtəlif çadırlarda 44 günlük vətən müharibəsində istifadə edilən silahlar, onların mərmiləri, mühəndis qurğuları, hərbi qulluqçuların yeməkləri və geyimləri də nümayiş olunurdu. Gördüyümüz geyim istehkamçılarının fərdi mühafizə kostyumu adlanır. Hal-hazırda işğaldan olunmuş ərazilərdə də döyüş tapşırığını yerinə yetirən istehkamçıların hər biri bu geyimlə təmin olunmuşdur. Təchizatında gördüyümüz istehkamçıların həm tapılan minaların zərərsizləşməsini şişdən, mina axtaran cihazdan və ümumi geyim vasitəsi ilə təmin olunmuşdur. Daha çox istifadə olunan Kalaşnikovun modernləşdirilmiş AK-74M
5.45 mm AK-74M, AK-MS 7.62 mm AK-MS avtomatlarından istifadə olunub. Həmçinin burada göstərilən bütün silahlardan hamısından istifadə olunub. Yarmarkada əskərə məktub stendi də yer almışdı ki, burada ziyarətçilər hərbi qulluqçulara xoş arzularını, ürək sözlərini də yazıb göndərirdilər. Salam əskər, biz sizinlə fəxr edirik. Siz bizləri qorumaq üçün hər an vətənin keşiyində dayanacaqsınız. Allah sizi hər an qorusun. Zəfər yarmarkasında əskərlərə yazılan bu məktubları şəxsən yenə alınmışdı. Yəni azad portonun torpaqlarda olan əskərlərimizə çatdıracaq və onlar düşünsünlər ki, bugün hər kəs onları düşünür və həmişə də düşünəcəkdir. Eyni zamanda burada zəfər simbolikasına aid müxtəlif suvenirlər, qida məhsulları, kitablar və digər məhsullar da satışa çıxarılıb. Yarmarkadan gələn gəlir Yaşad fonduna iayn olunacaq. Bizdən gələni bacardığımızı eləyirik. Abadın da burada öz stendi var və əl işləri, avaçılarımız tərəfindən hazırlanan əl işləri orada sərgilənibdir. Satışda da maraqlı suvenirlər var, əl işləri var. Gəlib, yəni uşaqları gətirsinlər bura, çox maraqlı bir yarmarkadır burada. Ən çox diqqətimi çəkən texnikalar oldu, əskərlərin yeməkləri oldu, yəni nələrlə qidalanırlar. Necə şəraitdə olublar. Zəfər Yarmarkası Dənizkənarı Milli Parkın ərazisində noyabrın 9-una dək hər gün səhər saat 11-dən 23-ədək fəaliyyət göstərəcək. Yarmarka boyunca xalq oyunları, pəhlivanlar, əyləncə və konsert proqramı təqdim ediləcək. İlahə Məmmədova, Həsən Eltürk, ARB Xəbər. Növbəti xəbərimiz sosial şəbəkə istifadəçiləri üçün maraqlı olacaq. Facebook şirkəti adını dəyişdirib, bundan sonra şirkət Meta adlandırılacaq. Xəbəri elan edən şirkətin rəhbəri Mark Zuckerberg deyib ki, Facebook Meta kainat qurmağı olan diqqətini əks etdirmək üçün adını dəyişdirir. Meta adı altında Facebook, Instagram, WhatsApp kimi tətbiqlər birləşəcək və şirkət Meta kainat yaratmaq üçün Avropa İttifaqı ölkələrindən 10 minə qədər şəxsi işə götürəcək. Bu sonuncu xəbərimiz idi. Buraxılışımızı yekunlaşdırırıq. Diqqətinizə görə minnətdaram.